Magazin kanalını izləyirsiniz. Ən son yenilikləri qaçırmamaq üçün kanalımıza abunə olun, videonu bəyənin və bildiriş butonunu aktiv edin. İndi isə keçək növbəti xəbərimizə. TikToker Baboş və Ləman canlı yayım zamanı onlara verilən cəzaları yerinə yetiriblər. Onların cəza anları canlı yayımda izləyicilərin diqqətini çəkib. Həmin görüntüləri təqdim edirik. Axşam 4-də olacaq. Bu 4-də haçan bir-birini qırdısa heç kim girişməsin. Olur aramızda, olur. Yenə də bir-birimizə yaxın bizi. Nə qədər danışsaq da eləsə də heç kim. Mən demişəm, onsuz da girişən olmadı. Hamı yazmışdı. Mənim cəzalarıma çatan cəza yoxdur. Allah haqqı. Fuflu, uşaq muşaq. Nə cəzadır? Ye? Hə, ayə, mədəniyyətin olsun da. Nə ki? Can, Ləmanı böyüt, Tima. Ləmanı. Başa sal da Sako. Böyütmək üçün bastım. Genişlət. Hə. Ləman neyinizə Tima bilmirəm. Hə. Şeydir, Ləmanın cəzası da ki, nə idi, qatıq sarımsaq, nə idi? Ay, Nə idi? Tima sən vermişdin də, müstər de də. Nə, ya, nə idi? Ay Tima, nə vermişdin onu de. Hə. Ay Sako, mən buna cəza vermişdim ki, pesoq töksün, vanna, vedranın için, qazanın içinə. Hə. Şirə qayırsın, şirənin də içinə yumurta töksün, töksün başından. İndi mən o şeydir, indi istəmirəm də şirə olsun, indi durub başında yumaq var, PK başlayır, azalıqdır. Mən istəyirəm ki, şirə tökməsin, şirə olmasın, başına yumurta vursun 4 dənə. Xəstəsənsə, eyni şey deyil, onsuz da o da başı tökür. Yox, da istəmədim şirə olsun, şirə istəmədim olsun. Yazıqdır. Bugün mələk günündür sən Tima. Amma axşam mənim canını qutara bilməyəcək məndən. Yox, nə fərqi var? Nə fərqi yoxdur? Bir də pesoq yoxdur. Hə, pesoq indi istəmədim, şirə olsun. Yazıqdır. Hə, tök qazanın içinə yumurtanı, Ləman. Deyir başında qırsın axı. Hə, nə, nə cəzası vermişsən? Ver, qutar, bu da eləsin, çıxaq gedək. Dur başında 4 dənə yumurta qır. Lop qoy başına 4 dənəsini. Dur da. Yumurta elə bir ondan da pis deyil. Nə bilim, nə isə. Mən görüm yumurta var. Tima yoxdur. Bəlkə pesoq eləyim. Onda şəkər düzəlt, tök başından aşağı. Yaxşı. Tamam, belə də. Hə, biraz bizə də göstər də orada nə edirsən. Nə qədər pesoğun varsa hamısını tök qazanın içinə, suyu da tök üstünə. Yo, nə qədər deməmsən də, ağ İçinə eləmə. lobya da atsın. Tima, lobyadan boldur bu. İçinə lobya da atsın. Lobyan var. Hər gün lobya Xiyar var, olur. xiyar. Evdə xiyar var. Xiyar olmamış olmaz. Sən xiyarsız günü ki. Xiyar nə isə? Xiyar var. Onda içinə xiyardan zaten. Yaxşı, baxsan xiyar var ha. Bir deyirsən, biri arxada, biri xiyar kimi baxır. Gözləyin töküm qaba. Biraz da istən duz qat. Elektra. Kim attı? Ləman attı. Ləman Celesta, çox sağ ol, minnoşum. Bax, bu qədər oldu. Bəsdir. Heç şey deyil, Ləman. Gözlə. Çevirə bilmirəm kameranı, niyə? Belə qabaqdan göstər. Baba, Göstərmir. sənə də səsin gəlir ha, sakit dur. Bu saat da gəlir belə. Hə, hə, tök, suya qazana tök. Ne tök üstünə? İlıq su tök Qazandır də. ha bu da. İlıq su tök ərisin. Ərisin, hə, qatışdır onu çalxala qəşəng. Celesta, çox sağ ol, minnoşum. Eləmə, pamuk. Qoy ilıq olsun bir dənə, başımı elə töküm, yaxşı. Gözümə durdu. Ya duz deyil uşaqlar, duz deyil. Görmədiniz? Allah Pesok haqqı da duz pesok. deyil. Duz Ya elə ya olmur. pesok idi, mən də gördüm. Daha o qədər də haqqına girmir. Ya da o qədər da camaat eləyir də cəza. Niyə haqq? Ay bacı, başım yağlı olmaz da başıma pesok tökəcəm. Xəstəyəm, təmiz saçla eləyim. Bərdədən gələndən hələ yumamışam. Ha? Niyə hər gün başımı yuyuram o? Cəzada görmürsünüz. Baba sən niyə Özünə xahişin getməsin, üzvü yumamış canlı açırsan. Baba sən niyə gülüyorsun? Selesta, çox sağ ol, minnoşum. Bu niyə su isti gəlmədi? Dəqiqə. Evet, sulağa da gəlmir. Yo, gəlir, hep o sesi gəlmir. Yəqin motorda nəsə problem var. Bilmiş qoy, bilmiş. Nasıl buyuram da. Takip edirəm, qlamurla qızlar, mənə takip atın. Niyə gəlmir isti su? Ay baba, Neysə, niyə sonra gəlmir? mən edirəm, cəhənnəm. Ha, baba, santexnik niyə gəlmir isti su? Nə? Babosdan soruş niyə Ləmangilə isti su gəlmir? Da çağırdı. Göstər, göstər, göstər. Eybi yoxdur. Ləman göstər, göstər baxaq da biz də. Özü də qarışdırır. Hə, biraz qarışdır, divərisin. İnşallah su heç kimdə gəlmir, bizdə heç su gəlmir. Su yoxdur. Yumurtası yoxdur uşaqlar. Yumurta yoxdur. Şunu ala bilərəm, problem deyil, amma yox. Xiyar yoxdur, xiyar. De, Pomidor var. de. Pomidor var. Hı. Onun içinə də bir dənə pomidor tulla. Ay kişi danışma. Soğan, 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 Tiva, soğan. Hə, neyəsən qoy getsin. Soğan, Pesok bəsidir. Qoyun bir də elə kofta geyinim ki, bu hayıfdır. Vay be, hayıf değil. Bir il dəyini dəyişmiş deyil. Dako, eşidən məni. Görək bu zəhər zəkkutu necə olmasa bu pisokla biraz dilini şirin eləyəcək. Görək də. Sən o birisi ilə biraz şeylə görək. Pamuk, yıxılarsan. Tamam, darıxmışdı amma baboş səhətsin Tima. Amma yox da Ləmanla dostluq eləyir. Ləmanla şey eləyir. Ləmanla o dostluq eləyir. O gün doğrudan halal olsun. Ləman çıxan kimi bu da çıxdı. Halal olsun doğrudan. Dostluq, dostluq başqa şeydir. Baboş da halal Nə olsun. gülürsən? Yox. Uşaqlar, bir dənə balinanız olmaz, yəni borcu qaytaracam. Amma yox baboş, doğrudan həqqi sənin Ye. dostluğunu çox sevirəm. Halal olsun, heç nə. Bəs ay baboş, o gün dedim mən TikTokda heç kimlə dost deyiləm. Nə oldu təzədən yenə dost oldun? Əşi, nə sərf eləyir onu da elə. Düz eləyirsən, şirinim. Mənə balina atan olmadı. Mən dururam çıxam gedirəm. Canlı bağlayıram. Allah, indi bütün bədəni Suyu şir olacaq. dəyişmir. Amma su dəyişmir. Ey, göstər onlara bir dənə. Elə bir suyu dəyişmisən, Ləman. Göstər gör Sizin qoy başınız görsünlər. deyəsən çatmır. Ha, gedin özünüzə qulluq eləyin. Göstər, ha, suyu dəyişdi də bu. Hə, bə, bu nədir? Az şəkər şirə töküldü hamısı. Ay Allahım. Dibinə yatdı da, şirədir. Gətirin bir də töküm dincəlin. Suyu dəyişdi, suyu dəyişdi. İndi gözünüzün qabağında eləyəcəm, ucuna yatmamış başıma tökməyəcəm. İndi dayanın. Dayan, gözlə. Gözlə. Necə çöndərirlər, e? Bağla, bağla. Belə bir damcı qoy dibində qalsın, pesoq görəcəyik. Yer götür. Bax. Hə, buradayam, bax getmirəm. Əlimdən qarışdırıram. Qarışdırma da, yaxşı da qoy dibində qalsın, görsünlər ki, içində pesoq var. Pesoqun kilosu bilirsiz neçədir? Pesoqu mayıf oldu ye. Vay vay vay. Vay. Də pesoqdur. Gündə 10 dənə bizon içən indi 1 kilo pesoğun dərdini çəkir. Valla suyun üzünə yatır, Allaha and olsun. Su şey eləyir, dibinə yatızdırır, qalır. Mən neyniyim? Qəşəngdir, tük tökülməyə qəşəngdir. Qırdırasan da yenə bunun tükü çox deyil, qırmışam. Satın şey eləyəcək, heç cəhənnəm neyniyim? Nə oldu, nəyə gözləyirsən Ləman? Dibinə yatsın da gözünüzün qabağında göstərim ki, sonra deyirsiniz suyu dəyişir. Əşi biraz əlavə elə dibində görəcəyik də. Bax. Hə. Hə, yer. Hə, indi belə vəziyyətdə get. Hə? Get də götür get. Burada hamamda tökürəm. Get götür nədir? Orada telefon qoy qırağa da görək. Gözə də pişiyi çıxardım, pişik su olar. Çıx söylə sən, Moki. Çıx, çıx. Su azdır, axı, az deyil, yaxşıdır. Deyən görüm, başınız batsın ikinizin də. Bilməyin dərdində idi, inansa. Axotu yoxdur. Belə qırğın olub. Nəyin dərdindən? Silməyin dərdində idisə ki, ay da şirəlidir, bir də kim deyir. Yox, su tökəcəm gedəcək, nə silmək? Heysə, silməyin Nə? problemi. Şirə qalacaq üstündə hamısı. Silməcəm heç nə olmaz. Hə, gəl indi əlində bir dənə də camaata göstər, tök başına. Yavaş-yavaş tök də, aram-aram tök, hamısını birdən tökmə. Aram aram, Başından, hə? yavaş. Hə, yavaş yavaş. Yo, başından yo, burnundan. Başına tök də. Ay Allah, uf, çox qəddarsınız. Bu nə cəzadır? Hə, davay elə. Yadıma gəlirdi, cəzanı elə. Aha. Deyəm. Elə şeydir, xeyir şərif paltar, xeyir şərifin paltarı geyinib, hə. Uşaqlar şirədir, şirə, şirə tökür başından. Pesoqlu şirə. Şirə asan gedəcəyə görəsən başından. Yo, nə danışırsan? Simsən gedəcək Ləman, simmək lazımdır. Yox, siz qızlardan soruşuram. Gedir, getmir. Sudur da, şirədir. Yox, çimsən gedir də Ləman, nə olar çimərsən? Sako həddi aşacaq sözlər danışma da. İndi sənə ağzıma gələni deyəcəm axı yenə. Başın getməsin də Çimsən sənin. gedir də şirəli sudur. Yox, uje başın gedir də deyirəm. Ağzıma danışığını bil də uje. Yüz verdicə səs istəyirsən, ha, həddi aşma. Tök, tök, tök. Deyirəm sənə həddi aşma. Sən bir də deməyəcəm o sözü. Bildim də Başın gedir ha. cəza elə də. Deyirəm sənin başın gedir, normal danış. Nə Sənə dedim? nə dəxli var mən çimirəm, çimirəm. Xəstə sənsən. Ay, Yox, Həddi deyirsən aşacaq şirə sözlər danışma dedi. burada. Sənə deyirəm həddi aşacaq sözlər danışma. Sənin axırıncı xəbərdarlığındır. Qiymət, xahiş edirəm sən danış. Sən danışma. Yavaş, Başın gedir ha sənin uje. yavaş-yavaş tök. Yavaş, Aram yavaş, aram. yavaş. Danış. Yavaş, yavaş, yavaş. Kica. Yolla, bütün şir olacaq. Bunları çıxardım. Su. Ayda hə, şirəli su qızıla ziyandır. Mənə lazımdır. Oturmuşam da yerində. Yumurta yoxdur. Tökür. Hə, yaxşı. Yavaş yavaş eləsin Tiba. Aram aram. Aram aram. Onsuz tökəcəm də yavaş yavaş ya belə. Gözə birdən Yox, qalır. Yavaş yavaş eləsin də Tiba. Hiss eləsin şirəni. Kəs səsini. Sən danışma. Sənin Para yoldaşı tülkü baxıb gülür. Nə varsa baxmalıdır da, nə varsa. Saçım şirə oldu. Vay vay, niyə belə eləyirsən? Təzə yumuşdu. Celeste sağ ol minnoşum. Hə, ya, heç nə olmaz. Şirəlik sudur da elə var, heç nə olmaz. Əla. Mən zaten bütün cəzalarımı eləyirəm. Sizi kimi çığalçı deyiləm, asobunda sənin kimi. Aha, halal olsun. Yo, doğru deyir, halaldır sən. Halal olsun. Dimdiyə vurmasın da ay Tima, o dimdik kimi topa düzəldib ortaya töksün. Tima, Ortaya tök. Saçımı aç. Açmıram. Bu çatda yazan qaramatlara bax ay hələ. Yapışır je. Hə, Allah haqqı şirindir bütün. Ay, yox, heç nə olmaz. Qulağımız Dima da, səndən insaflı de, dedi 4 dənə yumurta qırsın. Qulağıma da tök. Dima bəsdir də day. Tamamsın tök, da bəsdir da. Dibində qaldı. Hə, elə onu da tök bəsdir da. Nə edeyim bəlkə? Tök, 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 tök. Ay Allah, tök var buraya. Çoxdur da. Onu da iç. Abi deyir, Tima, belə cəza olar, ancaq topaya vurur. Eybi yox, Yaxşı hara idi. getsə də, hara getsə də şirədir tıyıxa. Oxşamışam sən cığalçılıqda. Gəl. Al. Bəsdirizdir. Dedim qızıdır. Üzünü də əzini İndi də ay zəhərdir. Ay acıdır, ay istiyot. Bəlkə biraz şirinliyin Bəli. oldu. Görək. Get, çıx, çıx buradan. Çıx, get. Aç bayrağı. Çıxart Dima, mənim gözüm şeydir. Görək Tima, bəlkə. uzaqlaşdır özünü böyüt. Özünü böyüt. Qoy. Çıxart. Nətər eləyir? Bağlantını kəs. Bağlantını kəs. Mansur. Dibimə girdi, tez o çıxart. En altta. Ona vur. İndi mən bir dənə söz deyəcəyəm uşaqlar. Doğrudan halal olsun. Şirəli suydu. Hə. Allah razı olsun. Allah sizi də ay Tima, baboş da həmişə belə mehriban eləsin. Həqiqətən də onun qəlbi təmizdir. O da səni çox istəyir. Həmişə belə mehriban olasınız. Ay baboş, gəl burada söz deyirəm. Başıma dönüm, niyə qaçırsan? Yo, effekt gedir pis görsənmir. Effekt gedir. Ya, baboş- Anakonda oxşuyur effekt Baboşu gedəndə. göstər. Baboşu göstər, qoy söz deyim. Gəl ürəyim, gəl. Gəl, can, başıma dönüm. Nə olmuşdu həyatım? Can, de. Nəsə problem varsa de. Yo. Yoxdur ki, yox. Hə, ay Tima. Yaxşı Hə. deyil, o da ağrıyır. Gəl biz çıxaq gedək evimizə, eşiyimizə, söhbət edək. Yaxşı. Sağ ol Mən ay bir çay baboş. içim durum da.